çıxan yerləri öpüb ananı, söyləyir dərdini sama, bayraq, üçrəngin əksini, quzunu dənizən, ərmağan yollasın, yara, bayraq. Mənə orada gərəkdir, əstəyə dərman kimi, mənə orada gərəkdir, nəfəs kimi, can kimi, mənə orada gərəkdir, sarsılmaz sahan kimi, ordum varsa yurdum var, ordum yoxsa yurdum yox. Torpağın üstünə kölgələr salan, məni varlığının cilası bayraq. Cəfərdən doğulmuş Göktürkdən qalan, qurbaşlı bayrağın balası bayraq. Əlimdə tutmuşam bir şəngi bayraq, gül qırmızı yaşıl bir şəngi bayraq, qızıl ay pıralı bir şəngi bayraq, ulduzlu şualı bir şəngi bayraq. Bayraq bayrağımız mübarək olsun.